رسول جيت شمو دار سر رسول رسول oynadı Rəsul, vaxtında vur onu. Gözləyirsən, hopa, əla. Sol ayağın işləmədi Rəsul. Başını salma aşağı, əla. Rəsul, korpusuna yax, əllər başına ayaq korpusuna Rəsul. Bax elə. Rəsul, gedişmə. Başını salma aşağı, hə. Görsən, başını sörmüşdü, bir dənə yaxşı ayaqla başa vurmaq lazım. Gör vur ki, gücü vurma. Hiss elə rəqibi. Hop, ayağına mı sol ayağın, Rəsul? Oba, sol ayağı yaxşı vur, Rəsul. Rəsul, vur ayağı. Çobudur, Rəsul. Oba, hə, bir də sol ayağı. Görsün, sən izi vurdu, əla. Rəsul, udarı yaxşı vur, Rəsul. Yaxşı görüşün. Görüşürüz.